Xoş gördük hər birinizi, hörmətli tamaşaçılar. Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin təqdimatı, eləcə də Aminostil dərman preparatının sponsorluğu ilə Logosla danışır psixoloq efirdədir. Biz Aminostili təklif edirik. Amin turşuları ilə zəngin, damcı formalı Aminostil ilə uşaqlarınız sürətlə inkişaf edəcək, rahat qidalanacaqlar. Heç bir zərər olmayan bu məhlul immun sistemini gücləndirir və körpələrinizi müxtəlif xəstəliklərdən qoruyur. Uşaqlarda əqli və fiziki inkişafın, boyun uzanmasına və nitqin yaxşılaşmasına təsir göstərir. Aminostil yalnız uşaqlar yox, böyüklər də qəbul edə bilər. Aminostil sağlam inkişafın sağlam təməli. Məhlulu apteklərdən reseptsiz əldə edə bilərsiniz. Hörmətli tamaşaçılar, bugünkü verilişimizdə alaliya, yəni itirilmiş nitq, sistemli nitq yetərsizliyi haqqında danışacağıq və studiyamızın qonağı Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin Yasamal filialının defektoloq logopedi Ülviyə Axundovadır. Ülviyə xanım, xoş gördük. Xoş gördük sizə. Ülviyə xanım, elə həmin başlayaq alaliyadan. Alaliya nədir? Düzdür, biraz dedim, itirilmiş nitq, amma bu nitq niyə itirilir? Nədən itirilir? Anadan gəlmə mi belə olur? Amma itirilirsə, bu o deməkdir ki, öncədən nitq yəqin ki, olur ki, sonra itirilir. Amma daha dəqiq siz deyəcəksiniz. Bəli başdan deyim ki, nitq mürəkkəb bir prosesdir. Yəni, insanlara məxsus olan bir mürəkkəb prosesdir. Burada psixi proseslər zəncirvari şəkildə inkişaf edir. Yəni, bu proseslər inkişaf etdiyicə, psixi proseslər inkişaf etdiyicə nitq öz anlamını tapır, nitq əmələ gəlir. Əgər bu proseslərdə, psixi proseslərdə qırılma baş verirsə, onda nitqdə də böyük problem yaranır. Tutaq ki, bəri başdan deyək ki, məsəl üçün, uşaqların nitqi yaranır duyğu orqanları inkişaf etdiyi bir dövrdən. Tutaq, uşaq hər hansı bir əşyanı görür, ona əl vurur, eşidir, sonra nitq yaranmağa başlayır, qavrayır və nitq yaranmağa başlayır. Əgər bu proseslər düzgün normada gedirsə, onda onun başqa psixi proseslərinə, təxəyyülünə, təfəkkürünün inkişafına böyük təsir göstərir. Əgər bu proseslərdə problem yaranırsa, onun gələcək təfəkküründə, təxəyyülündə isə mənfi təsir göstərir. Və belə deyə də, bu problemin aradan qaldırılması üçün nə kimi işlər aparılır Logos mərkəzlərində? Çünki bilirəm ki, belə prosesləri, əslində bu cür problemləri valideynlər özləri aradan qaldıra bilmirlər. Yox, aradan qaldıra bilmirlər. Nəyə görə? Çünki alaliya özü orqanik bir haldır. Mərkəzi sinir sisteminin orqanik bir halıdır. Yəni, dediyim kimi, ana bətnində olan infeksiyalardır, doğuş travmalarıdır, həm də ki, mərkəzi sinir sistemindən başqa onun ötürücü yollarında da problemləri olur. Yəni, birinci siqnalla ikinci siqnal arasında olan pozğunluqlar yaranır. Ötürücü yollarda travmalar alanda, uşaqlar doğuş travmaları olanda yəni nitq yaranmır. Yəni, belə uşaqlar anlayırlar, qavrayırlar, eşidirlər, ancaq nitqləri olmur. Çox zaman bunlara deyirik, eşidən ancaq danışmayan uşaqlar. Aydındır. Gəlin əlamətlərindən də o zaman biraz danışaq. Görə əlamətləri nələrdir? Əlamətləri birincisi odur ki, elə uşaqlar eşidirlər. Çox vaxt, bax, müraciət eləyən pasiyentlərimiz, valideynləri deyirlər ki, bəs axı hər şeyi eşidir, hər şeyi eşitmək o demək deyil ki, sizin uşaq danışmalıdır. Mən başa düşürəm, başqa formada qüsurlar da var ki, uşağın eşitməsində problem olur, ancaq uşağın nitqi yaranmır. Ancaq belə uşaqların da eşitmə problemi normal olur, qavramaların normal olur, başa düşmələri normal, ancaq danışmırlar. Yenə dediyim ki, bu orqanik haldır. Yəni, ötürücü yolları nitqin anlama qavraması olur, ancaq nitq aparatının inkişaf etdirmək mütləq ki, yəni reabilitasiya getməlidir ki, inkişaf etsə, həm də mütləq ki, bu həkim müayinəsi altında olmalıdır. Yəni, bu orqanik haldır. Yəni, təkcə bizlik deyil də, yəni həm logopedlər, həm neuropatologların müayinəsi nəticəsində, medikamentoz müalicə nəticəsində uşaqları inkişaf etdirmək olur. Olur. Və bildiyim qədər alaliyanın növləri də var. Bu növləri haqqında danışaq. Alaliyanın iki növü var. Motor alaliya, bir də sensor alaliya. Motor
doktor alaliya Broca mərkəzinin zədələnməsidir. Yəni, beynimizdə cürbəcür mərkəzlər var ki, o bizim idarə edir. O Broca mərkəzi nitq aparatı analizatorunun hərəkət formasını yəni, ifadə edir. Yəni, belə uşaqlar anlayırlar, qavrayırlar, ancaq nitq aparatı nə üçündür, onu istifadə edə bilmirlər. Hətta, məsəl üçün, belə uşaqlara biz deyirik ki, dodaqlarını qarşıya çək, dilini çıxart, yanlara vur, bu uşaqlar bunu anlamırlar, qavramırlar. Yəni, mütləq ki, yenə dediyim kimi, medikamentoz müalicə, bir də reabilitasiya aparılmalıdır bu uşaqların üzərində. Bir də var sensor alaliya. Sensor alaliya isə Wernicke mərkəzinin pozulmasıdır. O nədir? Wernicke mərkəzi isə qavrama proseslərinin pozulmasıdır. Yəni, belə uşaqlar hər hansı bir söz deyirlər, ancaq qavrayıb demirlər. Yəni, qavramadan bu sözləri mənasız olaraq söyləyirlər. Belə uşaqlar çox əsəbi olurlar, belə uşaqlar kapriz olurlar, çox vaxt xəstələnirlər, yəni o eldirində ipə-sapa yatmırlar. Yəni, hətta biz onları qəbul etdikdə mütləq ki, psixoloq davranışlarıyla işləyir, sonra məsələn ötürür ki, logoped onunla logopedik masajlar apara bilsin. Çünki psixoloqun müayinəsi olmasa, yəni bizə köməkliyi olmasa, biz onları logopedik masaj eləyə bilmərik. Yəni, davranışlarında problem olur belə uşaqların. Aydındır. Biz davam edəcəyik, hörmətli tamaşaçılar, sponsorumuz haqqda məlumatdan sonra. Proqramımızın sponsoru Unity Company şirkətinin Aminostil dərman preparatıdır. Aminostil əvəz olunan və əvəz olunmayan zülal kompleksindən ibarət preparatdır. Nevroloji statuslu uşaqlara, əsəbilik, yuxusuzluq hallarında, iştah zəifləməsi, boydan geri qalan, immunitet, yaddaş zəifliyi, çəki defisiti olan uşaqlara, nitkin gecikməsi və kəkələmə, xroniki xəstəliklər keçirmiş uşaqlara, əməliyyat sonrası sağalma müddətində və bir çox xəstəliklərin müalicəsində uşaqlarla yanaşı böyüklərə də tövsiyə olunur. Qeyd edim ki, bütün apteklərdən reseptsiz əldə edə bilərsiniz. Davam edirik və bir daha xatırladım ki, bugün biz alaliya, itirilmiş nitq və sistemli nitq yetərsizliyi haqqında danışırıq. Studiyamızın qonağı Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin Yasamal filialının defektoloq lokopedi Ülviyə Axundovadır. Ülviyə xanım, davam edirik. Bir, deyək ki, bu alaliya ilə bağlı çox məlumatları siz çatdırdınız. Amma gəlin biraz korreksiya işləri haqqında uzun danışaq. Çünki belə əgər uşaqlar varsa, valideynlər dəqiq bilsinlər. Bildilər ki, nevropatoloqa da gedilməlidir. Çünki dediniz ki, orada orqanik, orqanik səbəblər ola bilər. Bəli. Və sonra paralel mi gedir, yoxsa birinci həkim müayinəsi və müalicəsi sonra sizə müraciət olunur? Mütləq ki, nevropatoloqa müraciət olunmalıdır. Çünki bizim alaliyanı qüsurunu qoymağa ixtiyarımız yoxdur bu qüsuru. Yəni, onlar müdaxilə edirlər, nevropatoloqlar. O qüsuru deyirlər ki, alaliyadır. Sonradan biz həm medikamentoz müalicə aparılmalıdır, həm də reabilitasiya aparılmalıdır. Mütləq ki, onlar davamlı, ikisi də bir arada olanda daha gözəl nəticə olur. Sonradan bu uşaqların psixoloqa ehtiyacı olur, psixopedagoga ehtiyacı olur, logopedlərə ehtiyacı olur. Demək, bunların söz ehtiyatlarını artırırıq, intellektual səviyyəsini artırırıq. Sonra əgər hansısa səslər yoxdursa, onlar o səsləri yəni, deyə bilmirlərsə, o səslər üzərində iş aparırıq. Bunları avtomatlaşdırırıq. Sonra həmin səsləri sözlərdə istifadə edirik, sözlərdə istifadə edirik, cümlələrdə istifadə edirik, yəni aktivləşdiririk. Həm də burada dil hərəkətləri, dil çalışmaları böyük rol oynayır. Yəni, dediyim kimi, bunların üst sinirlərində problemlər olur, onlar bu problemləri hiss eləmirlər. Artikulyar aparatlarında, dillərində aktivliyi yaratmaq lazımdır, dodaqlarda aktivliyi yaratmaq lazımdır. Yəni, həm logopedik üz masajları olmalıdır, həm də zondlarla ağız aparatı içəridən masaj olunmalıdır.
bir de ki, eğer o uşaqlarda bir çok uzun müddətdə olur, mən buradan deyim valideynlere, 2-3 il heç olmasa bu uşaqlar gəlməlidirlər, reabilitasiyadan keçməlidirlər. Bu uşaqlarda sözlər yarananda, iki sözdən ibarat cümlələr qurulduqda biz valideynlere məsləhət görürük ki, mütləqi bağçalara qoysunlar, danışan uşaqların içərisində olsunlar ki, uşaqlar ünsiyyətə girməyi bacarsınlar. Ancaq reabilitasiya davam eləyə-eləyə. Ülvə xanım, burada bilirəm ki, vaxt, zaman da çox önəmlidir. Məsəl üçün, bu cür uşaqların, siz əlamətləri dediniz, amma ola bilər valideynin gözündən yayınar, bilməz. Demək ki, uşaq danışmırsa, o dediyiniz normativlər var ki, siz hər zaman proqramlardan xatırladırsınız ki, filan yaşdan filan yaşa uşaqda bu olmalıdır, yəni nitkində. Bu yoxdursa, deməli, valideyn artıq narahat olmalıdır və neçə yaşdan etibarən korreksiya aparılsa daha effektiv nəticələr olar? Erkən yaşından. Yəni, dediyim kimi, əgər bir yaşında uşağın yəni çeynəməsi yoxdur, udması yoxdur, ağzından su axır, ünsiyyətə girmir, valideynə fikir vermir, adını çağırırlarsa valideynə fikir vermir, heç bir sözlərdən istifadə etmirsə, yəni qırıq-qırıq səslərdən istifadə etmirsə, bu o deməkdir ki, uşaqda problem var. Yəni, həm də ki, valideynlər axı bilirlər, biri var ki, pedagoji baxımsızlıq olur. Yəni, dediyim kimi, iki dillilik o nitq ləngiməsinə daha münasibdir bunlar əlamətlər. Ancaq ki, valideynlər doğuş travması alır, yəni, bayaq müraciət eləmişdi, məsəl üçün, pasiyent ki, 600 qram doğulub uşaq. Yəni, bax, bu özü yetişkənlikdə, infeksiyon xəstəliklər özü də bunun problemlərinin yaranmasına səbəb olur. Valideynlər bunu bilirlər. Yəni, bunu bilən valideyn öz uşağını müşahidə aparmalıdır ki, normalda tutaq ki, mənim uşağımın 3 yaşı var, tutaq ki, qonşuda da 3 yaşında uşaq var, fərqləndirməyə bacarsınlar ki, 3 yaşında uşaq bunu deyir, mənim uşağımda bu yoxdur. Bu nə deməkdir? Mütləq ki, həkimə müraciət eləməlidirlər, mütəxəssislərə müraciət eləməlidirlər ki, bu problem qaldıqca ağırlaşacaq. Sonradan keçməyəcək. Bəzi valideynlər elə bilirlər ki, sonradan danışacaq, sonradan cümlə quracaq, yəni sakit otururlar, gözləyirlər. Mən buradan valideynlərə yenə səslənirəm ki, əgər sizin uşaqlarda ciddi bir problem hiss eləyirsinizsə, mütləq ki, adi mütəxəssisə müraciət edin. Keçin, mərkəzlər var. Yəni, mərkəzlərə müraciət edin, psixologlara müraciət edin. Biz yetərincə onu baxacaq, diagnostik eləyəcək. Əgər problem, həqiqətən də problem varsa, ağır bir problemdirsə, biz mütləq ki, valideynə baş salacaq ki, nə etmək lazımdır. Ən azından belə deyək də, Ülvə xanım, əgər bir şübhə varsa, şübhəni aradan qaldırmaq üçün insan, çünki həm də uşağınla bağlı bir şeydən şübhələnirsə, gecə gündüz yata bilməzdir. Yəni, düşünər ki, mənim uşağımda bu nədir? Ən azından bu uşaqlarda nəyin olub-olmadığını öyrənmək üçün mütəxəssislər. Bu həkim də ola bilər, Ülvə xanım qeyd etdi, nevropatolog. Çünki ağır proseslərdə, məsəl üçün, orqanik proseslərdə nevropatologa müraciət olunur. Əks halda psixolog, loqopedlər bu işin mütəxəssisidir və uşağınızda nə proses baş verir, hamısını sizə deyəcəklər. İnşallah ki, heç bir ciddi bir şey olmasın, amma varsa da ən azından vaxtında aradan qaldıra bilərsiniz. Ülvə xanım, proqramlarımızda tez-tez loqopedlərdən xahiş edirəm ki, normativləri qeyd etsin və yorulmayacağım. Çünki gənc analar var, ana olmağa hazırlaşanlar var, normativləri bilsələr, ən azından bu normativlərlə müqayisə edərək uşaqlarında nəyinsə, hansısa prosesin baş verib verməməsi haqqında ən azından bir məlumatlı ola bilərlər. Gəlin bu haqda danışaq. Uşaq anadan olandan ta o nitq formalaşana qədər necə keçməlidir o proses? Uşaq anadan olandan valideynlər uşaqla ünsiyyətə girməyi bacarmalıdırlar. Yəni, adi layla çalmaları, uşağa musiqi oxumaq, bu özü ünsiyyət bir vasitəsidir. Uşaq istər-istəməz valideynlə baxır, böyük, yəni ana ilə uşaq arasında böyük bağlar yaranır. Sonra 2-3 ayında uşaq qığıldamağa başlayır, ananın hərəkətlərinə fikir verir, gözləri ilə mimikasına, jestlərinə fikir verir. 6 ayında uşaq hecalar deməyə başlayır. Sonra bu hecalarsa sözlərə çevrilir, 12 ayında sözlərə çevrilir. Yəni, ən azından 15-20 sözü olur. Sonradan 2 yaşına kimi uşaqlarda nə olur? 2 yaşında 50-60 sözdən ibarət söz balansı yaranır uşaqlarda. Sonradan
yaşından da cümleler qurmağa başlayır. İki sözden ibaret cümleler qurmağa başlayırlar uşaqlar. Beləcə də sonra 3 yaşında üçlü sözlerden ibaret rabitəli nitqin ilk mərhələsi inkişaf eləməyə başlayır. Sonra da 4-5 yaşında uşaqların ümumi rabitəli nitqi olmalıdır, izah etmə bacarığı olmalıdır. Yəni hər hansı bir yerə gedəndən sonra öz hisslərini bölüşməyi bacarmalıdır, cümleler qurmalıdır, nağıllar deməlidir, şiirlər deməlidir. Yəni 6 yaşına kimdə bilirik ki 5 yaşında nitq mərkəzimiz formalaşır. 6 yaşında da biz məktəbə qədər müəssisələrə tam hazır vəziyyətdə nitqində heç bir qüsuru olmadan norma budur. Əgər qüsur varsa, tutaq ki hər bir nitq mərhələlərindən keçib uşaqda tutaq ki dislaliya var. Ş, z, məsələn, r, l. Bunu 6 yaşına qədər də aradan qaldırmaq olar ki, yəni uşaq məktəbə qədər müəssisələrə normal vəziyyətdə getsin. Yəni sonradan onun psixoloji problemi də yaranır. Yəni əgər qüsuru varsa, bu uşaqda sıxılmalar baş verir. Bu qüsurlar da qaldıqca başqa qüsurlara çevrilir. Yəni həmişə dediyim kimi dislaliyanı saxlayırıq, sonra da disqrafiya əmələ gəlir, disleksiya əmələ gəlir. Həm yazısında, həm oxunuşunda problemlər, həm də psixoloji travma alır uşaq. Hı. Yəni, istər-istəməz sinifdə hansısa hərfi düzgün deməyəndə uşaqlar gülməyə başlayırlar. Bu da nədir? Psixoloji sarsıntı alır. Uşaq məktəbə getmək istəmir. Ülvə xanım, yeri gəlmişkən, bax, uşaqların nitqində qüsur varsa, tələffüz qüsurları, bayaq özünüz qeyd etdiyiniz kimi, bu qüsurlardan dolayı uşaq nitqindən az istifadə edə bilərmi kompleksə girərək? Çünki bilirsiniz ki, məktəb yaşda uşaqlar amansız olurlar, bir-birlərini ələ də sala bilirlər. Və bax, bundan dolayı, hətta nəinki məktəbdə, məktəbə qədər dövrdən başlayır yəqin ki, bu qüsurlar. Və valideynlər bunu aradan qaldırmırlar, məktəbə də bu cür yola salırlar və uşaq başlayır nitqindən az istifadə eləməyə, çünki utanır, belə desək, utanır. Ola bilərmi belə bir şey? Psixoloji hal yaranır uşaqda. O uşaqlar, yəni qavramaları normada olur, intellektual səviyyələri normada olur. Yəni başa düşürlər ki, bu uşağı mənim qüsurum var. Yəni səlis nitqə malik deyiləm. Mənim qüsurum var. Yanımdakı insanlar mənim qüsurumu bilirlər, hiss eləyirlər və məni, yəni psixoloji travma verə bilər. Yəni yandakı uşaqlar. Ona görə də ünsiyyətə girmirlər. Uşaqlarda ünsiyyətdə tənbəllik yaranır, özünə qapanma yaranır. Yəni mən yenə deyirəm valideynlərə, vaxtında aradan qaldırmaq lazımdır ki, bunları bu uşaqlarda, yəni adi dislaliyadan psixoloji bir problem yaranmasın. Dislaliya, adi dislaliya, yəni tələffüz o tələffüz qüsurlarını qeyd edirsiniz. Psixoloji hala çevrilməsin. Yəni ki, əgər tutaq ki, 5 yaşına, 4 yaşında gəlib logopedlə işləyəcəkdirsə bu uşaq, sonradan mütləq uşaq psixoloqla müraciət eləməlidir, psixoloqla işləməlidir, logopedlə işləməlidir. Yəni, həm vaxt baxımından, həm yaş baxımından uşaqda formalaşma gedir, böyüyür. Böyüyür. Və xanım, nitq ləngiməsi ilə bağlı bilirsiniz də, dəfələrlə proqramımızda sizə bu haqda da danışmışıq, sizin logos mərkəzlərində də çox müraciətlər olunur bundan bağlı. Bir uşağın nitqi ləngiyirsə, yaşına uyğun getmirsə, bu uşaqda sonradan əqli ilə bağlı da problem yarana bilərmi? Psixoloji narahatlıq bir başqa, yəni o kompleks əsəbilik bunu biraz öncə də qeyd etdiniz ki, olur. Amma bir də, məsəl üçün, nitq yoxdursa, artıq uşaq o nitqini də təbii ki, beynini çalışdıraraq nitqindən istifadə edir. Əgər intellektual səviyyəsində problem varsa, qavramasında problem varsa, bu uşaqların nitqi ləngiməyə başlayır. Yəni, əgər bu prosesləri vaxtında aradan qaldırmırıqsa, yenə həm əqlində, həm intellektual səviyyəsində bir az da mənfilik verir ona. Yəni, müsbət təsir eləməyəcək, ona mənfi təsir edəcək. Yəni, biz ünsiyyətə nitqlə giririk. Aha. Ünsiyyətə nitqlə giririk. Yəni, bizim qavramamız, intellektual səviyyəmiz nitqlə inkişaf eləyir. Aha. Bəli, davam edirik. Hürmətli tamaşaçılar, bir daha xatırladıram ki, biz logosla danışır psixoloq verilişində bilirsiniz ki, uşaqlarınız eləcə də özünüzlə bağlı istər nitq, istər psixoloji durumunuzda olan bəzi problemlər var. Bu haqda sizə məlumat veririk və əgər belə probleminiz varsa, logos, psixoloji və nitq inkişaf mərkəzi hər zaman sizin xidmətinizdədir və təbii ki, bax, bu 5 il müddətində
çox insanların problemləri aradan qaldırılıb və əmin olun ki, sizə də mütləq kömək olacaqlar. Müraciət edin, yetər ki, gecikməyin, çünki bəzi proseslər var ki, geri dönməyən proseslər olur ki, gecikdikdə artıq mütəxəssis də bir şey edə bilmir. Belədirmi, Ülviyyə xanım? Əlbəttə ki, hər bir nitq mərhələrinin normaları var. Yəni, gecikəndə yəni qüsur formalaşır, patologiya çevrilir. Patologiya ilə işləmək çox çətindir. Yəni, adi bizə müraciət edən gənclər var. Adi biz, mən onlara sual verəm ki, axı, niyə vaxtında müraciət eləməmsiniz? Yenə, bax, valideynlərin səhlənkarlığı. Uşaqlıq dönəmində müraciət etmirlər, yəni uşaqlarını gətirmirlər. Gənc vaxtlarında da uşaqlarda kompleks yaranır, yəni təhsilində də, sosiallaşmasında da, ictimaiyyətdə də, yəni iş tapmağında da problemlər yaranır. Bu uşaqlar, gənclər özləri gəlib loqopedlərə müraciət edirlər ki, mənim bu səsimdə problem var, xahiş edirəm, məni korreksiya eləyin. Və biz Alaliyadan danışdıq, sistemli nitq yetərsizliyidir bu bildiyim qədər, yoxsa bu fərqli bir şeydir, necə? Bu sistemli nitq bilirsiniz necə, nitq yoxdur. Bu, belə bir mərhələdir. Nitq yoxdur. Yəni, nitq olub itirmək o başqa bir şeydir. O, afaziya sayılır. Ancaq alaliyyə isə eşitmə, qavrama var, ancaq nitq yoxdur. Yəni, bu, orqanik haldır, dediyim kimi. Ən ağır qüsurlardan biridir. Ülviyyə xanım, bu cür uşaqların məktəbə getməsi, təbii ki, nitq yoxdursa uşaq məktəbə gedib dərslərdə də iştirak edə bilməz. Bu cür uşaqları, indi bilirik ki, uşaqları məktəbə qəbul etməmişdən öncə, birincisi, məktəbə qədər mərhələ mütləq artıq keçilməlidir və imtihan olunur uşaqlar, müəyyən sual, cavablar olunur ki, uşaq cavab verməlidir ən azından. Amma bu uşaqlarda yoxdursa, təbii ki, bunlar dərslərdə də iştirak edə bilməz, məktəbə də qəbul olunmurlar. Oluna bilmirlər, təbii ki. Bu uşaqları məktəbə hazırlamaq mümkündürmü? 6 yaşına qədər, əgər belə problem varsa, siz onlarla çalışasınız və məktəbə digər uşaqlarla getsinlər. Əlbəttə ki, əgər vaxtında müraciət edirsə valideyn, əgər saxlamırsa, zamanın itirmirsə, vaxtında yaş yarımda, 2 yaşında bizim pasiyentlərimiz var, 9 aylıq pasiyentlərimiz var, inanırsınız ki, məsəl üçün, görürlər ki, nəsə problem var bu uşaqda, bunu hiss eləyirlər, gətirirlər mütəxəssislərə, biz bunu diagnostik eləyirik, görürük ki, bu uşaqda problem var. Bu problemi aradan qaldırmaq üçün lab erkən yaşlarında başlayırıq. Erkən yaşlarında müdaxilə olanda tez nəticə veririk. Əlbəttə ki, işləyirik 2 il, 3 il. Bu motor alaliyyə çox ağır bir qüsurdur. Yəni, onu aradan götürmək də çox ağırdır. Yəni, onun üzərində işlədikcə o uşaqları normal məktəbə qədər müəssisələrə verə bilirik. Sonra da o məktəbə qədər müəssisələrdən də məktəblərə uşaqlar gedirlər. Gedirlər və yeri gəlmişkən xatırladım ki, Logos'da da məktəbə qədər qruplar da təşkil olunur və çox uğurlu təşkil olunur. O qruplardan birində iştirak etmişdim, o sinif otağı. Ortam çox önəmlidir uşaqlar üçün. Bunu psixologlar daha yaxşı bilirlər ki, həm sinif otağı, həm o uşaqlar dərs zamanı pedagogların onlarla çalışma üslubu da çox önəmlidir ki, dərslərini qavramaqda. Həm fərdi olur bu dərslər, həm də kompleks şəkilində. Biz indi çox vaxtı o uşaqlar həm loqopedlərdə olur, həm psixologlarda olur, həm də məktəbə qədər hazırlığa göndəririk uşaqları. Çox vaxtı biz ucə baxırıq, əgər ki, bu uşağa lazımdırsa kompleks şəkilində, yəni ünsiyyət vasitəsinə görə, yəni 2-3 uşaq hazırlanır. Əgər lazımdırsa, fərdi məşğul olurlar. Çox rahat bir şey olar. Baxın, Logos'da deyək ki, uşağınızın psixologa, loqopedə ehtiyacı var və eyni anda məktəbə qədər hazırlıq qrupu da lazımdır sizə ki, çünki məktəbə artıq məktəb yaşı çatır və Logos'da hamısı birləşir eyni şeyi bir mərkəzdə siz əldə edə bilirsiniz. Psixolog, loqoped və oradan da istəsəniz hətta fərdi şəkildə, hətta belə bir xidmət var. Uşağınız məktəbə qədər fərdi şəkildə də hazırlaşa bilər və qrup şəklində də hazırlaşa bilər. Hər şey var, idman da var, refleksoloji, masaj da var. Yəni, valideyn çox vaxt müraciət eləyir və deyir, nə lazımdırsa
rehabilitasiya nə lazımdırsa onu edin. Əgər biz baxırıq, diagnostika aparıq, əgər bu uşağa mütləq idman lazımdırsa, idman masajı lazımdırsa elətdiririk. Refleksoloji masaj lazımdırsa onu elətdiririk. Sonra psixologa müraciət eləyirik, sonra psixopedagoga müraciət, ən sonda ki, yəqin ki, logopedlərə müraciət eləyirik. Çünki logoped nitqi ilə işləyən bir insandır. Bəli. Və Logos mərkəzlərinin deyərəm hamısında Ülvə xanımın qeyd etdiyi bütün xidmətlər var. Müalicəvi idman, orada psixoloqların, psixoterapeut, psixopedagog daha doğrusu, çox üzr istəyirəm, psixopedagog, logopedlər, çox mütəxəssislər var və bir tək uşaqlarla deyil, böyüklərlə. Çünki orada yaş həddi yoxdur. Sizin özünüzün ailə problemləriniz varsa, ailəvi şəkildə də bu terapiyalardan keçə bilərsiniz. Mən Ülvə xanıma təşəkkürümü bildirirəm. Sonda nəsə sözünüz var mı valideynlərə? Qısa olaraq. Sonda valideynlərimə həmişə ki müraciət edirəm ki, uşaqlarla çoxlu ünsiyyətə girsinlər, uşaqları oyunlar oynasınlar onların yaşlarına uyğun, gəzməklərə aparsınlar, hər gün nəyisə onlara öyrətsinlər. Öyrətsinlər. Ülvə xanım, təşəkkür edirəm gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin Yasamal filialının defektoloq logopedi Ülvə Axundova studiyamızdaydı. Mary Fashion, gözəl geyim üçün təşəkkür edirəm. Yenidən görüşərik, hələlik.